Hardan, hansı yerdən başlayır vətən? Mənə elə gəlir vətən sözündən. Eli obasını sevən hər kəsin ilk öncə başlayır elə özündən. Vətən ürəyimdə tutubdu qərar, elə bilirəm ki, məndən başlayır. Mən oldum, olmadım, heç nə dəyişmir. Mən yoxam, deməli, səndən başlayır. Ürəyim hamıya açıq daima, kiçik cüssəsinə kainat sığır. Sanki kəhkəşandır uçsuz bucaqsız, dünyalar yan-yana çox rahat sığır. Ətrafım, yaxınım, laf uzaqdakı, gördüyüm nə varsa gözümdən keçir. Görə bilmədiyim hiss etdiklərim zaman tək səssizcə özümdən keçir. Bir ucum başlanğıc, bir ucum sondur. Sonumla asılan yeni başlanğıc. Nə qədər bu dünya fırfır fırlanır, həyat dövrə vuran dönər fırlanğıc. Əvvəlim nə olub deyə bilmərəm. Sanıram hər nədir dərgahdan gəlir. Gələcək günlərə açılan qapı ümiddir, bugündən, sabahdan gəlir. Bu dünya çox böyük, milyardlar sakin. Çoxu hələ bilmir hara vətəndir. Hər yerdə iz qoyub məğrur millətim. Məncə harda türk var, ora vətəndir.